Yerevanın müxtəlif yerlərində gitara, klarnet, akordeon, balaban çalanlara, müxtəlif tərzdə xalq mahnılarını oxuyanlara, rock ifaçılarına rast gəlmək olar. Onların əsəriyyəti küçüyə sadəcə sakinləri əyləndirmək ya da öz yaradıcılığını təbliğ etmək üçün çıxmayır. Daimi iş yeri olmayan bu adamlar üçün küçə çıxışları ilk növbədə çörək pulu qazanmaq imkanıdır. Bu insanların nə vaxtsa ciddi yaxud valideynlərinin təhriki ilə musiqi incəsənətinə qoşulması bugün pis-yaxşı ailə dolandırmağa imkan verir. Qaragin Nijde meydanı yaxınlığında akordeon çalıb oxuyan Lova da vaxtı ilə ona musiqi aləti alıb çalmağı öyrənməyə məcbur edən atasına minnətdardır. 90-cı illərin sonundan daimi iş yeri olmayan Lova indi həmin köhnə akordeonu ilə pul qazanır. Lakin bizim diqqətimizi Lova öz repertuarı ilə cəlb etdi. Ermənistan paytaxtının meydanlarından birində, metronun girəcəyində Lova Azərbaycan mahnılarını oxuyur. Söhbət kim-kimdən mənimsədi mahnılardan getmir. Sözlərini erməni dilində oxuduğu mahnıların mənsubiyyətini o özü də yaxşı bilir. Mən ondan soruşdum, bəs Azərbaycan mahnılarını oxuyanda dəif dolaşan xətrinə dəyən olmur ki? Heç vaxt. Olanda da mən onlara çox gözəl başa salıram ki, incəsənətin, sənətin və idmanın bizim siyasi problemlərə heç bir aidiyyəti yoxdur. Əlbəttə, bizim xalqlar həmişə dost olub və yenə olarlar. Bunun bizə sadə adamlara dəxli yoxdur. Bu siyasi məsələdir, siyasətçilərə aiddir. Lovanın yanından aralanıb yaxındakı kafeyə getdim. Burada dönərçi qız kompüterini qoşub YouTube-dan Röyə Ayxanı dinləyirdi. Mahnının nə dildə oxunduğunu soruşdum, dedi, bilirəm. Çox xoşuma gəlir, bütün günü bunu dinləyirəm. Üzeyir Mehdizadə ilə Röyanın birlikdə ifa etdiyi bu mahnının sədalarını yoldan keçən mini avtomaşınlarından da tez-tez eşitmək olar. Aleksey Manbelyan, Yerevan, BBC.